Özbekistanın Milli Sosial Müdafiə Agentliyinin direktoru Mansur Bey Alariverivin başçılıq etdiyi nümayəndə heyəti dost konsepsiyası ilə tanış olub, əhaliyə göstərilən xidmətlərlə maraqlanıb, dost agentliyində keçirilən görüşdə qonaqlara Azərbaycanda əmək və məşğulluq, sosial müdafiə sahələrində son illər aparılan islahatlar barədə məlumat verilib. Sosial müdafiə, sosial xidmətlər, innovativ fəllərin, elektron texnologiyaların tətbiqi üzrə əməkdaşlığa dair fikir mübadiləsi aparılıb.